Salam, dəyərli Azərbaycanlılar, hər birinizi xoş gördük. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Dünənləri Çavuşoğlu Bakıya səfər eləyib. Bəli, bu səfər nə ilə əlaqədar idi? Vladimir Putinin, bilirsiniz ki, çıxışı oldu ki, Qarabağa biz qarışmırıq, yalnız Azərbaycan silahlı qüvvələri, deməli, Ermənistana bomba atarlarsa, raket atarlarsa, o zaman biz girişəcəyik bu məsələyə və Çavuşoğlu da gəldi ki, Azərbaycan xalqı Türkiyə sizinlədir. Və heç nədən çəkinməyin, heç nədən qorxmayın, hər zaman dəstək verəcəyik, necə ki, veririk də. Bəli, Türkiyə bizə mənəvi dəstək verir. Hər bir şeyi görən Azərbaycan ordusudur, Azərbaycan əskəri və zabitləridir. Və bu günləri Xocavəndin alınmasını yəqin ki, artıq İlham Əliyev qeyd eləyər ki, Azərbaycan ordusu Xocavəndi alıb. İşğaldan azad edib. İnşallah bu baş verər, gözləyirik və Çavuşoğlu yenə də bugünləri onu da dedi ki, Rusiya bu münaqişəyə girsə yalnız Türkiyəni qarşısında görəcək. Bu da Rusiyaya lazım deyil. Çünki Rusiya bu da özü öz problemlərinə başı qarışıb və Vladimir Putin də bunu gözəl bilir və bilir ki, Ermənilərə görə Rus əskərlərinin ölməsinə dəyməz. İzləyin kanalımızı və abunə olun və bəyənin ki, paylaşın ki, daha çox insanlar xəbər tutsun. Allah Azərbaycan ordusunu qorusun.